This is good vibes, motherfucker. Men biraz zahayam, bu çok galiz ve mistik. Ve bu misraya sığacak bir his değil. Alo, bugün dünenkinden pistim. Uşaklar dünenkinden istir. Men biraz zahayam, bu çok galiz ve mistik. Ve bu misraya sığacak bir his değil. Alo, bugün dünenkinden pistim. Uşaklar dünenkinden istir. Təəssüf etraf mühitlə münasibət heç də hissetmir. Məni və ciyərlərimi qurban verirəm sosial disiplinə. Dostlarımı saxlayıb diğərlərini qurban verirəm simdəki lorda. Məni dinləyənin qulağı qıraqdakiləri ignorda. Efraim qeyradikvat xarab frontal. Girmişəm bardağa saniyələr axmır bədənimdəki qan kimi insan insana dağdağa qan rast gəlib tromba. Siz otomatik portağal mən meşingan heç kim yerindən tərpəməsin. Amınız eləcə dikilib qalın orda. Bu qollar vaxtı ikən nəyəsə uzanıb deyə qısalıb. Reis gözlərim sizə baxıb utanıb deyə qızarıb. Bacarığımı itirirəm bilmirəm danışım nə haqda. Seksdən, drakdan, sıradan, kimisə qıraqdan. Efraimi maşında dinləmək olmur deməsi yara deşirdi. Yox əslində elə undergroundun özü yeməyər istəmirsəsə məni dinlə divana neşitsin ye. Mən çupakabra məni su tapancaları ilə qorxuza bilməzsiz. Məni küsədə görəndə qorx amma yenə də ver sualı. Efraim köhnə paltar giyinir deyə postmodern köhnə bitləri qayırır deyə retroseksualdı. Efraim bongdu, o bongdan weed çəkəndən sonraki bronxdu. Efraim çox söyüş söyür, Efraimin reputasiyası poxdu. Efraimin motivasiyyatı rəki işləməyə motivasiyası yoxdu. Amma yenə də kasad ədəbiyyatınıza baxanda freshmanəm çox trashmə. Bu meşəyə nisbətdə sayılıram ali səviyyə mauguli. Burada doğulmağım sistemdəki xəttaydı və borderline. Davranışlarımı ortadan ikiyə xəttə ayırır şauguli. Tam bir duygu xaosu. Bu xaos haqda götüvüzdən bir həqiqət uydurarsız. Son nəfəsimi verənə dək bu şəhərdə beynimin rekviyemi akordsuz zurna sesidir. İçimi gəmirirəm amma elə düşünür ki səmimiyəm. Amma biraz zahayam, bu çox qəliz və mistik. Və bu misraya sığacaq bir his deyil. Alo, bugün dünənkindən pisdir. Uşaqlar dünənkindən istir. Mən biraz zahayam, bu çox qəliz və mistik. Və bu misraya sığacaq bir his deyil. Alo, bugün dünənkindən pisdir. Uşaqlar dünənkindən istir.